Hər kəsə salam dostlar. Bugün İlaxır çərşənbəsi, torpaq çərşənbəsi qeyd olunur. Münasibətlə hər birinizi ürəkdən təbrik edirik. Bu ildən etibarən bayram tonqalları ilə yanaşı zəfər tonqalları doğma yurdumuz Qarabağımızda qalanacaq. Təbii ki, bu yolda şücaət göstərənlər oldu. Hər bir şəhidimizə, qazimizə, müharibə iştirakçımıza minnətdarıq və daim borcluyuq. Söhbət qələbəmizdən, zəfər tonqalından düşmüşkən vurğulayım ki, bu müharibədə iştirak edənlər arasında incəsənət nümayəndələri də var idi. Elə onlardan da biri gənc ifaçı Məbud Əhmədovdur. Məbud, xoş gəlmişsiniz. Buyurun. Məbud, salamlayırıq sizi. İlaxır çərşənbəniz, torpaq çərşənbəniz mübarək. Təşəkkür edirəm. Çox sağ olun. Mən də bütün xalqımızı bayram münasibəti ilə təbrik edirəm. Allah süfrələrimizi hər zaman bol bərəkətli eləsin. Nəhayət ki, bizim tonqallarımız artıq doğma Qarabağımızda qalanır. Təşəkkür edirəm sizlərə, çox sağ olun. Əziyyətinizin bəhrəsi göz qabağındadır. Məbud, siz də müharibə iştirakçısı olmuşsunuz. Sizə də təşəkkürümüzü bildirir bu yolda şücaət göstərənlərdən olmuşsunuz. Bir daha bayramınız mübarək. Təşəkkür edirəm. Mən də komandirlərimi də təbrik edirəm bayram münasibəti ilə. Çox sağ olun, minnətdaram hər birinizə. Məbud, bu bayram günündə bizim üçün nə ifadə edəcəksiniz? İstərdim ki, indi günah nə səndədir, nə məndə mansı səsləndirim. Bayramımızı musiqi töhfəsi ilə təbrik edim. Təşəkkür edirəm, Məbud, ifanı dinləyək. Hər ikimiz bilə-bilə, nədən belə qalxdın zilə? Göz yaşımız dönüb sinə, indi günah nə səndədir, nə məndə? Hər ikimiz bilə-bilə, nədən belə qalxdın zilə? Göz yaşımız dönüb sinə, indi günah nə səndədir, nə məndə? Güneylərdə bələnərdik, üzeylərdə əylənərdik, məhəbbətlə dillənərdik, indi günah nə səndədir, nə məndə. Güneylərdə bələnərdik, üzeylərdə əylənərdik, məhəbbətlə dillənərdik, indi günah nə səndədir, nə məndə. Günah nə səndədir, nə məndə. Sudan durur, hər ikimiz evin nuru. Həm yaşanır, həm qurur, indi günah nə səndədir, nə məndə. Aydan arı sudan durur, hər ikimiz evin nuru. Həm yaşanır, həm qurur, indi günah nə səndədir, nə məndə. Güneylərdə bələnərdik, üzeylərdə əylənərdik, məhəbbətlə dillənərdik, indi günah nə səndədir, nə məndə. Güneylərdə bələnərdik, üzeylərdə əylənərdik, məhəbbətlə dillənərdik, indi günah nə səndədir, nə məndə. Günah nə səndədir, nə məndə. We'll be right back.
tepelerdi, kuzeylerde elenerdi, mehabbetle dillenerdi. İndi günah ne sendedir ne mende, güneylerde belenerdi, kuzeylerde elenerdi, mehabbetle dillenerdi. İndi günah ne sendedir ne mende, İndi günah ne sendedir ne mende, İndi günah ne sendedir ne mende. Mən bu təşəkkür edirik ifanıza görə. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm mən də sizlərə. Bir daha xalqımızın bayramı mübarək olsun. Var olasınız.
Ritim Rəqs Qrupu. Dostlar, təşəkkür edirik performansınıza görə. Sizi də çərşənbə münasibəti ilə ürəkdən təbrik edirik. Şəkər bura məncə şirəsizdir. Bir də şəkəri də var, qozu da, fındığı da. Amma bunun şirəsi var, bunun kalorisi çox olar. Lütfen mən şəkər buranı yiyim. Meyvələr heç vaxt diqqətimi çəkmədi, qardaş. Mənim ki, bəlkə qoğal. Hə? Bəlkə qoğal da sən. Yox, prosta naxışlarına baxdım. Noruz şirniyyatlarının aran yaxşıdır. Naxışlarına, yox, naxışlarına. Ay, şirniyyatlarına məncə həmişə aran yaxşıdır. Ya, əslində baxsan, mənim bu fit görüntüm ki var, ondan hiss olunur ki, prosta dırnaq arasında. Ondan hiss olunur ki, mənim şirniyyatlarına aram çox mükəmməldir, çox gözəldir, meyvələrinə aram yoxdur, cevizlərinə. Ayaz, məncə fərqi yoxdur, amma istənilən halda sevgini qazanmağı bacarmışsın. Əsas odur, mən də elə düşünürəm. Şəkər bura da belə baxsan çox kalorilidir, amma hamı sevir. Şəkər bura, paxlava yoxsa qoğal? Şəkər bura. Şəkər bura, mən də elə şəkər buranı sevirəm. Xoş gəlmişsən, buyur səhnəmizə. Xoş gördü yabaş. Bu bayram günündə, yəni ki, sizin də təbrikləriniz və ifanız olacaq. Əslində olacaqdır, sadəcə imkan vermədin, hardan gəldin. Xonça cəlb elədən sən, Ayaz, daha çox. Təbii ki, zarafatdır, amma sizi təbrik eləyirəm, sizin bütün tamaşaçılarınızı təbrik eləyirəm. İnşallah bu Novruz bayramı hər kəsə sağlamlıq ən birinci gətirsin. Çünki bir il ərzində sağlamlığımızın nə qədər önəmli olduğunu hiss etdik. Novruzda hələ də qoruyub saxladığınız adətlərdən hansı var? Əslində bəlkə gülməli gələcək. Mən belə deyim, bacardığım hər Novruz demək olar ki, Novruzda olur, işdə oluram. İlaxır çərşənbə olsun, papaq atmağı sevirəm, hər il atıram papaq. Ayaz, bəs sizin qapınıza papaq atılanda onun içini doldurursunuz, yoxsa... Mütləqdir ki, mənim düşüncəmə görə diqqət və sid qürəkdən onu verirsin ki, o bayram azuqəyəsi kimi onu hiss eləyə biləsən. Ona görə nə zaman qapınıza 50 dənə papaq atılsa, mütləqdir ki, nəsə qoyar içində. Ayaz, bayram axşamıdır və vurguladınız ki, papağa sid qürəkdən daldı neymətləri düzəcəksiniz. Ünvanı deyə bilərsiniz axşam gələk. Sən çox adam gələr, sənə efirdən sonra deyərəm. Mütləq, mütləq, bütün heyətlə gələcəyik biz. Gəlin, xoş gəlin. Siz papaq atmayın, gəlin, qonağımız olun hər zaman. Mənə görə yeni ildən daha maraqlı olan bayram Novruz bayramıdır. Çünki çərşənbələri, hər birinin özəlliyi, adicə tonqal, kösa ilə keçəlin atışmaları, hamısı o qədər maraqlıdır ki, bahar qız. Ən əsası da odur ki, Novruzdan sonra yay gəlir, ona görə Novruzu daha çox sevirəm. İnşallah ki, hamımızın qəlbində bahar açar bu bayramda. Yeni bir həyat gəlir. Ayaz, bu bayram günü də bizim üçün nəyi faydacaqsınız? Xəstəsi oldum deyək. Bayram abu havalı mahnıdır, eşitmişsiniz yəqin ki, bilirəm, bəyənirsiniz, eşitmişsə. Çünki bir dəfə oxumuşam sizə çoxdan, o mahnı istəyərdim elə oxuyayım. Ayaz, yəni ki, məlumatlısınız da, sosial şəbəkələrdə sizin ifalarınızdan da o mahnının abu havasının ovqatına düşənlər var. Təbii ki, niyə də yox. Hər zaman fanatlarınız, bax, belə sizi sevsinlər, hər zaman seviləsiniz. Sonuncu mahnınız da sevildir. Elə uğurlu oldu, sizdə ekskluziv oxudum. 3 həftə, 2 həftə trenddə qaldı, 4-də kimi gəldi. 3 həftəyə 500 000 keçib artıq. Çox uğurlu bir nəticədəsində. Bəli, 2-3 həftənin içində 1 milyon olar inşallah. Fanatlar demişkən, buradan istəyərdim ki, Ayaz Babayev fan qrupunun bütün qızlarının bayramını təbrik edeyim. Onlara da gözəl günlər arzu edirəm. Ağaç çəksəm uzun olar, ona görə də ümumi qrupu səslədim. Ayaz, bir daha təşəkkür edirik və xəstəsi olduğumu dinləyək. Olaq xəstəsi. Xəstəsi oldum, düşdüm yollarına Ulu tanrım, nə bəxş etmiş səndə qullarına Dodağından şərbət damsa, içsən doymasan Uzağında keçən ömrü günləri sayamazsan Gəlirəm desə, o mənə bir dəfə yenə öpərəm Onu sevərəm, sevərəm, öz bəxtimdən çox Sevirəm desə, o mənə bir kərə yenə ölərəm Bunu bilirəm, bilirəm, mən hər şeydən çox Axşam oldu, kölgə düşdü, meh süründü hər yanda Ən sonunda min bir insaf yar göründü eyvanda Gözləri qaldı gözlərimlə, dağ çəkildi qəlbimə Neyləyim ki, son ümütüm qaldı, əhdi peymanda Neyləyim ki, son ümütüm qaldı, əhdi peymanda We'll be right back.
gördüm, xəstəsi oldum, düşdüm yollarına. Ulu tanrım nə bəxşetmişsən tək qullarına. Dodağından şərbət damsa, içsən doymasan. Uzağında keçən ömrü günləri sayamazsan. Gəlirəm nəsə, o mənə bir dəfə yenə öpərəm. Onu sevərəm, sevərəm, öz bəxtimdən çox. Sevirəm nəsə, o mənə bir kərə yenə ölərəm. Təşəkkür edirik fanıza görə. Mən təşəkkür edirəm Abbas. Sizin də tamaşaçılarına bayramını bir daha təbrik edirəm. Gününüz xoş olsun. Görüşmək ümidilə. Təşəkkür edirik. Sərf edir görən bu minnət Məhəlləmiz, məhəlləmiz, məhəlləmiz Məhəlləmiz, məhəlləmiz, yenə sənsiz Məhəlləmiz, məhəlləmiz, məhəlləmiz Məhəlləmiz, məhəlləmiz, yenə sənsiz Qasu Işıq idarəsi şoxdadır Sağaclar təs gedir, bu nə hoqqadır Dünə yeti şüşə oynayan qızlarım Bugün balaları planşetdə TikTokdadır Hey, hərəkəti tükənən gənclərimiz Biz damaca tətəfi yatan cinləridir Gecəyə kimi iti batıb çöllərdə Məhlələr arası işillənərdir Kimin üçün pay, dağlar, dərələr Kimin üçün pay, beton məhlələr Qara nivalar, zülmət gecələri Qara balalar, sürər dincələr Kimin üçün pay, dağlar, dərələr Kimin üçün Zamanı o zamanı deyil Zamanı o zamanı deyil Zamanı o zamanı deyil Dünya hemen dünyadır Məhəlləmiz, məhəlləmiz, məhəlləmiz Məhəlləmiz, məhəlləmiz, yenə sənsiz Məhəlləmiz, məhəlləmiz, məhəlləmiz Məhəlləmiz, məhəlləmiz, yenə sənsiz We'll be right back.
girme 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 Ramil Navran, teşekkür ederim. Çok, çok sağ olun. Çok sağ olun, teşekkür ederim ben de size. Ve sizin MAK Birleşi, Muasir Azerbaycan Gənclər Birleşi adından bütün Azerbaycanlarımızı Torpaq Çərşənbəsi ilə, Sonuncu Çərşənbə ilə, Bahar Fəsli ilə təbrik edirəm. Məhəllələrimizdə yandırılan tonqallar, Bəxtəvəli tonqalları olsun və Azerbaycanın daima irəlilərdə, zirvələrdə olsun. Məhəlləmizdə və yaxud da ki, digər məhəllələrdə Novruzla bağlı nə kimi dəyişikliklər olur və ya Ramil bəy uşaq vaxtı qaladığı tonqallar indikindən fərqlənir yoxsa yox? Uşaq vaxtı qaladığımız tonqallar daha böyük idi. İndi sadəcə minimalizmdir. Hələ balacalaşdırır tonqalları. Çünki uşaq vaxtında bizim heç smartfon telefonlarımız yox idi. Xəbərə gedərdi, eşidirdi ki, filan yerdə böyük tonqal qalanır. Amma indi telefonla çəkirlər bəsidir, qoyurlar. Hər hava baxsan ki, hamısını məsələn, WhatsApp-larında, sosial şəbəkələrində hamısı bir-birini təbrik eləyir. Amma o vaxtı isə daha diri, canlı idi təbriklə. O başqa bir. Maraqlı ki, uşaq vaxtı Novruzu necə keçirirsiniz? Hansı adət-ənənələri hələ də qoruyub saxlayırsınız və təbliğ edirsiniz? Ümumiyyətlə, uşaq vaxtında sevdiyim bir şey var idi. Biz Bakıda yaşayırıq və Bakıda tonqalların qırağında həmişə canlı alətlərlə, naharayla və yaxud da klarnet, qarmon, tar, bu ilə daha çox xoş keçirdi, əyləncəli keçirdi. Amma artıq fikir verirəm ki, maşının arxa qapağını qaldırırlar. Bax, böyük bas səsləndiricilərlə müasir keçiblər. Hə, amma başqa mahnılar qoyurlar artıq. Adətlərə gələndə, ənənələrə gələndə evdə xonça qururuq. Yəni, mən qurmuram, evdəkilər qururlar. Və nəyə gücü çatır ondan qoyuruq. Allah-Tala hamının evində ocağını, səmənisini, tonqalını möhkəm eləsin. Xoşbəxt eləsin, sevincli və uşaq səslərinə bol eləsin. Əsasən də ki, bu Novruz bizdə artıq qələbəli Novruzdur. Bəli. Bu zirvəli bir Novruzdur. İlk qələbəli Novruzumuzdur. Müzəffər bir Novruz keçirdirik. Allah ordumuzu var eləsin. Məni seyr edən hər bir ordumuzun nümayəndəsinə təşəkkür edirəm. Var olasın. Rambe, bəzən deyirlər ki, kiminsə arzusu istəyidir, hər zaman düşünüb ki, kiminsə qapısına papaq atım, amma həmin qapıya hələ də gedib çatmayıb. Yaşının az və yaxud çox olmasına nasıl olmayaraq. Sizdə elə qapı var? Yox, məndə elə qapı yoxdur. Axırıncı dəfə papaq atdım qapıya. Yadıma gəlir də bir neçə il bundan qabaq olmuşdu. O da ki, elə belə özüm yoxluydum. Görəsən, nə yeniliklər var. Bu yaşımda başım saqqalım ağarıb deyə papaq atıram. Bildiyim yaxın adam dostum idi. Getdim, atdım. Onlar da hiss elədilər ki, mən gəlmişəm. Papağı götürdülər, qaytarmadılar. Aha. Yəni siz ora qonaq gedəsiniz deyə bəlkə dedim. Telefonla yazdım ki, papağımı qaytarın. Dedilər ki, özün götür. Gəldim, gördüm ki, papağı özlərində saxladılar, içəri saldılar mənə və içəridə böyük bir süfrəyə qonaq elədilər. Həqiqətən çox zəngin bir bayramımız var. Adət-ənənələri də boldu onların. Təbii ki, hər birini olmasa da, amma əksəriyyətini yaşatmaq hər birimizin borcudur. Sizə təşəkkürümüzü bildirirəm. Mən də sizə təşəkkür edirəm. Var olasınız. Əsas bayramımızı təmiz keçirdik, mədəni keçirdik və heç kimin qəlbini sındırmadan keçirdik. Bir daha sizi də bayram münasibətilə ürəkdən təbrik edirik. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Gənclər, bugün MAK Milli Abhavadadır üzərimdə milli geyim görürsünüz. Məhz geyim mədəniyyətimizi, ümumiyyətlə mədəniyyətimizi yaşatdığına görə Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, sənətşünası üzrə fəlsəfə doktoru, modelyer dizayner Gülnara Xəlilovaya xüsusi təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Studiyamızın bəzədilməsinə görə isə Green Art Decor və Əl İşləri şirkətinə təşəkkür edirik. Nərmin xanıma xüsusi təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar. Bugün MAK-da ilaxır çərşənbəsi olan torpaq çərşənbəsini qeyd etdik. Hər zaman süfrələriniz bol neymətli, evləriniz ruzi bərəkətli olsun. Torpaq çərşənbəsi demişkən, bu il Azərbaycan bütöv torpaqlarına, bütöv ərazisinə qovuşdu. Bir daha hər birinizi bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirik.